Salam əziz tələbələr, bugün sizə təqdim edəcəyim mövzu mədə-altı vəzin hormon preparatlarına aiddir. Mədə-altı vəz bizim daxili sekresiya vəzlərindən bildiyimiz vəzlərə aiddir. Bunun həm xaricə ifraz olunan fermentləri var, həm də daxilə ifraz olunan hormon preparatları mövcuddur. Və xaricə ifraz olunan ferment preparatları həzmi yaxşılaşdırmaq üçün istifadə olunur. Daxilə qəbul olunan preparatları isə beta hüceyrələrinə, alfa hüceyrələrinə və qamma hüceyrələrindən alınan hormon preparatlarıdır. Mədə-altı vəz deyəndə biz daha çox şəkərli diabet xəstəliyini nəzərdə tuturuq və bu zaman istifadə olunan dərman preparatları mədə-altı vəzin hormon preparatları olduğuna görə qanda şəkərin miqdarını tənzimləyir. Bu şəkərin miqdarını ya azaldır, orqanizmdə hüceyrələr tərəfindən sorulmasını tənzimləyir və yaxud da şəkərin miqdarını artıraraq müəyyən fəsadlara, bəzən də normal fizioloji proseslərin yaranmasına gətirib çıxardır. Mədə-altı vəzin beta hüceyrələrində, Langerhans adacıqlarında olan beta hüceyrələrində insulin hormonu ifraz olunur. Bu insulin hormonu qanda olan şəkərin hüceyrələr tərəfindən mənimsənilməsini həyata keçirir və onun hüceyrələr tərəfindən parçalanması, müxtəlif proseslərdə iştirakını tənzimləyir. İnsulin daha çox istifadə olunur şəkərli diabetin birinci formasında, yəni tip 1 diabet dediyimiz formada istifadə olunur. Tip 2 diabetdə isə bu zaman insulin hormonu istifadə olunmur. Digər deməli, mədə-altı vəzin digər sintetik preparatları daha çox istifadə olunur. Buradakı alfa hüceyrələrdə isə qlukagon hormonu ifraz olunur. Yəni Langerhans adacıqlarının alfa hüceyrələrində olan glikogen hormonu, qlikozanın artığı ki, hansı ki glikogenə çevrilibdir, bu əks əlaqə prinsipi ilə glikogenin yenidən qlikozaya çevrilməsini və orqanizm tərəfindən mənimsənilməsini həyata keçirir. Bəzi hallarda isə glikogendən qlikozaya çevrilmiş bu deməli maddə orqanizmdə müəyyən xəstəliklərin, məsələn kardiovaskulyar xəstəliklərin və yaxud da hipoglikemiyanın müalicəsində istifadə olunacaqdır. Və beta hüceyrələrdə əmələ gələn insulin təsir mexanizmi necədir? Birinci, bu Langerhans adacıqlarında olan deməli kanallar kalium kanalını blokada eləyir. Kalsium kanalının isə genişlənməsi və açılması hesabına kalsium ionları beta hüceyrələrinin daxilinə keçir. Bundan sonra insulinin ifrazı deməli artmağa başlayır və insulin deməli hormonu əgər orqanizmdə müəyyən həddə çatıbsa, yəni yüksəkdirsə, yəni normalda bu insulinin rolu qlikozanı parçalamaqdır, yəni hüceyrələr tərəfindən mənimsənilməsini həyata keçirməkdir. Ancaq insulinin rolu burada, yəni hipoglikemik təsirə malikdir, yəni insulin qlikozanın miqdarını azaltdığı üçün hipoglikemik təsir göstərə bilər. Digər qlikagon hormonu isə hiperglikemik təsirə malikdir, yəni qanda olan şəkərin əgər miqdarı azalıbsa, bu zaman glikogon hormonu aktivləşməyə başlayır və glikogenin qlikozaya çevirərək qanda olan şəkərin miqdarını normallaşmasına təsir göstərir. Təbii ki, qanda əgər hər hansı bir səbəbdən insulinin miqdarı artıbsa, bu hipoglikemiyaya səbəb ola bilər. Bu zaman hətta insulin dərmanı qəbul edən şəxslər belə insulini qəbul etdikdən sonra bir 15-20 dəqiqə müddətində deməli yemək hissi yaranır. Çünki bu hormon glikozanı parçaladığı üçün müəyyən bir aclıq hissi əmələ gəlir. Yəni qanda olan glikozanın miqdarı azalmağa başlayır. Yəni nə zaman istifadə olunur bu insulin preparatları? Müəyyən bir çatışmazlıq yarandıqda, şəkərli diabetdə insulin çatışmazlığı yaranarsa, bu zaman istifadə oluna bilər. Əgər istifadə olunmasa, yəni şəkərli diabet xəstələri insulin qəbul etməzlərsə, bu zaman nefropatiya, neuropatiya, retinopatiya kimi müəyyən ağırlaşmaların yaranmasına gətirib çıxardacaqdır. Demək olar ki, əhalinin çox hissəsi hesablamalara görə 135 milyon insan şəkərli diabetdən əziyyət çəkir və bu xəstəlik bizim yediyimiz qida maddələri ilə bağlıdır. Onlarda müəyyən qatqıların olması, əlavələrin olması bu şəkərin parçalanmasının qarşısını alır. Eyni zamanda mədə-altı vəzin beta hüceyrələrinin fəaliyyətini pozduğuna görə insulin ifrazı da başlayır azalmağa. Buna görə də şəkərli diabetin yaranmasına səbəb olur. Bəzi hallarda da
bu köçəlmə ilə, yəni pi təbəqəsinin çox olması ilə izah olunur. Bu tip 2 diabetdə deməli istifadə olunur. Yəni insulinə bənzər diabet tip 1 diabet hesab olunur. Mütləq burada insulin hormonu qəbul olunmalıdır, dərman maddəsi kimi. Digəri isə insulin 2, yəni tip 2 diabetçi bu insulindən asılı deyil. Yəni biz nə qədər də insulin preparatı qəbul eləsək, heç bir deməli təsiri olmayacaqdır. Müalicəvi təsir getməyəcəkdir. Çünki bu zaman insulinin hüceyrələrə səthində olan reseptorlarla birləşəcək. Yəni hüceyrə səthində ona həssas olan reseptorlarla birləşəcək. Ancaq qlukozanı hüceyrənin daxilinə ötürə bilməyəcəkdir. Yəni insulinin burada rolu qlukozanı hüceyrənin daxilinə keçirmək və onu orada bəzi proseslərin getməsində, yəni maddələr mübadiləsinin getməsində onun iştirak eləməsini təmin etməkdən ibarətdir. Ancaq tip 2 diabetdə, yəni membran səthində olan insulinə bənzər reseptorlar insulinlə birləşmədiyi üçün müəyyən bir dirənc yaranır. Yəni insulin hüceyrənin daxilinə qlukozanı keçirə bilmədiyi üçün burada tip 2 diabet yaranır və qanda qlukozanın miqdarı artır. Təbii ki, burada təkcə qanda qlukozanın miqdarı artmır. Eyni zamanda şəkərdə də qlukozanın miqdarı artır. Çünki qanda artırsa, böyrəklərdən dövr eləyərkən burada şəkərin miqdarı sidikdə də artacaq. Bu da müəyyən nefropatiyaların yaranmasına gətirib çıxardacaqdır. Təbii ki, gözdə qan dövranı zamanında neyropatiyaların yaranmasına, görmənin pozulmasına, torlu qişanın zədələnməsinə gətirib çıxardır. Tip 1 və 2-dən əlavə tip 3 belə bir diabet forması vardır. Biz buna çox az rast gəlirik. Hətta tip 4 belə bir diabet forması da vardır. Sadəcə biz 1 və 2-ni nəzərdə tuturuq. Amma bizim çox az rast gəldiyimiz, lakin mövcud olan tip 3 diabet forması da vardır və tip 3 diabetdə bu zaman genlərin mutasiyası baş verir və qlukozaya qarşı olan həssaslıq deməli artır. İnsulin sekresiyasında isə düzənsizlik yaranır. Bu çox az yaranır. Yəni şəkərli diabet xəstələri arasında demək olar ki 1-5% qədərini təşkil eləyir tip 3 diabeti. Bəzən də hamilə qadınlarda tip 4 diabet müşahidə olunur. Tip 4 də demək olar ki, çox az rast gəlinir. Yalnız hamilə qadınlarda müşahidə olunur və hamiləlikdən sonra bu demək olar ki, keçə bilər. Bu da yenə insulin hormonunun müəyyən qədər kifayət qədər ifraz olunmaması hesabına yaranır. Lakin müalicəyə diqqət eləmək lazımdır. Çünki müalicə əgər tədbir görülməzsə, bu zaman bu dölün də zədələnməsinə, fetusun zədələnməsinə gətirib çıxardacaqdır ki, bu zaman qlukozaya qarşı dözülməzlik deməli qeydə alınır. Demək, qlukozanın qanda tənzim eləmək üçün müəyyən dərmanlardan da istifadə edirlər, amma ilk növbədə bunun qanda miqdarını tənzimləmək üçün şəkərlə deməli, şəkər aparatı deyilən bir cihaz vasitəsilə qanda şəkərin miqdarını deməli normallaşdırmaq lazımdır. Bunu ölçmək lazımdır ki, burada qlukozan səviyyəsi deməli hansı deməli miqdara qədərdir. Bu zaman qan şəkərini müəyyən eləmək üçün deməli az qarına müəyyən eləmək daha məqsədə uyğundur. Yəni azlıq şəkəri yoxlanılan sonra qanda qlukozan miqdarı müəyyən olunur və bundan sonra digər preparatlar və ya oral şəkildə qəbul olunur və yaxud da insulin inyeksiyasından istifadə olunur. Bir çox hallarda, yəni yeni dərman preparatı hesab elədiyimiz dəri altına infuziya olunan insulinin dərialtı forması vardır və insulinin dərialtı formasında bu zaman dərinin altına yerləşdirilir. Gün ərzində bu insulin özü ifraz olunmağa başlayır. Yəni xəstə nə zaman yemək istəyirsə, bu insulin hormonu başlayır ifraz olunmağa və onun qidanın tərkibində olan qlukozanın parçalanmasına gətirib çıxarır. Amma inyeksiya formasında biz məsələn qlukozanın sintetik formasını ki, əldə olunmuş formasını ki, istifadə edirik və xəstələr bunu hər zaman deməli yeməkdən əvvəl təyin edirlər. Bu da qanda olan qlukozan miqdarını normallaşdırmaq üçün idi. Deməli, bu bizim sintetik hesab elədiyimiz bəzən də insandan və yaxud da deməli donuzlardan, heyvanlardan alınan insulin dərmanı sintetik formada olub polipeptid zəncirdən ibarətdir və 2 peptid zülal maddəsinin birləşməsi hesabına əmələ gəlibdir. Disulfid rabitəsi ilə birləşir və bu dərman maddəsi ya hazır şprislər formasında buraxılır və yaxud da bir flakonda deməli buraxılır.
5 milli flakonda buraxılır. Hər millisində isə 40 TV və yaxud da 80 TV deməli dərman təsir edici maddə vardı bunun içərisində. Xəstələr bunu istifadə etməmişdən əvvəl deməli bu ölçməlidir ki, yəni şəkər cihazı vasitəsilə ölçməlidir ki, nə qədər bunda deməli şəkərin miqdarı artıbdır və buna uyğun olaraq deməli istifadə edir dərman maddəsi. Dəri altına yeridilir, ən çox da göbək nahiyəsinə yeridilir. Yəni göbək nahiyəsində müxtəlif nahiyələri vurulur. Hər dəfə bu inyeksiya olunan yer dəyişdirilməlidir. Əks halda bu iltihabın yaranmasına gətirib çıxara bilər. Bəzən də deməli bazu nahiyəsinə deməli vurula bilər. Yəni xəstəyə hansı hissədən inyeksiya etmək daha rahatdırsa, deməli bundan istifadə eləyir. İnyeksiya vurulandan sonra 15 dəqiqə ərzində xəstə mütləq yeməlidir. Çünki qanda əgər az miqdarda belə qlükoza vardısa və yaxud da yediyimiz deməli qidanın tərkibində az miqdarda qlükoza vardısa, bu insulin onu deməli parçalamalıdır. Bu tip 1 diabetə əslində aiddir. Yəni insulin onu parçalamalıdır. Əks halda deməli parçalamasa qanda qlükozanın deməli miqdarının artmasına səbəb ola bilər. Yəni qlükoza normalda insulin normalda qlükozanın parçalanmasına, yəni qlükoza 6 fosfatın əmələ gəlməsinə səbəb olur. Bu zaman alınan qlükoza 6 fosfat müəyyən deməli çevrilmələrdə iştirak edir, müəyyən proseslərdə iştirak edir və artıq miqdarda hüceyrənin daxilində olan qlükoza burada glikogenə çevrilməyə başlayır. Bu proses düzdür, qaraciyərdə gedir və artıq qlikozanın artığı glikogenə deməli çevrilir. Yəni glikogen sintetaz fermenti burada iştirak edir, glikogenez prosesi deməli yaranır. Eyni zamanda glikozadan zülallar və yağların əmələ gəlməsi prosesi baş verir. İnsulin preparatları deməli müxtəlifdir. Bunlar həm təbii şəkildə əldə olunur, həm də gen mühəndisliyi vasitəsilə əldə olunur və təmizlənmə dərəcəsinə görə bu tam təmizlənmiş olur, yəni yüksək dərəcədə təmizlənmiş olur, bir də sadəcə təmizlənmiş formada ola bilər. Və qlikozanın bizim orqanizmimizdə deməli rolu nədir? Yəni insulin hormonu ki qəbul edirik, bu insulin hormonu qlikozanı parçaladıqdan sonra hansı proseslərin yaranmasına gətirib çıxara bilər? Bu müxtəlif proseslərə təsir göstərir. Yəni qlikozanın özünə, insulin qlikozaya təsir göstərə bilər, zülallara, yağlara və yaxud da müxtəlif deməli proseslərə digər maddələrin metabolizmində iştirak eləyə bilər. Deməli karbohidratlara təsir mexanizminə gəldikdə, yəni glikogenez prosesi gedir, yəni qlikozanın artığı glikogenə çevrilir. Təbii ki, burada adrenalindir, insulindir, qlikagon hormonu iştirak edir. Sonra glikogenez, ketogenez deməli prosesi yaranır. Sonra yağlardan lipoliz və lipogenez deməli baş verir. Bu prosesin deməli tənzimində rol oynayır. Zülallardan isə proteinlərin əmələ gəlməsində və onların proteinlərin parçalanmasında, ureogenez prosesində, glikoneogenez prosesində iştirak edir. Deməli, yağlardan, karbohidratlardan və zülalların mübadiləsində iştirak elədi. Bir də əlavə dedik ki, bəzi maddələr var, ATF-in əmələ gəlməsində, DNT və RNT-nin əmələ gəlməsində də iştirak eləyir. Yəni, bu proseslərdə də iştirak eləyə bilər. İnsulin preparatı təsir müddətinə görə müxtəlifdir. Yəni, orta təsir müddəti var, qısa və uzun təsir müddətinə malik olan preparatları vardır. Qısa təsir müddətinə malik olanlar dedikdə biz ən çox aktropiti, iletini və homilin reguları nəzərdə tuturuq ki, gün ərzində bu dərman maddəsi 3 dəfə qəbul oluna bilər. Amma bəzən xəstələr qısa təsir müddətinə malik olan insulin preparatları istifadə etmək istəmirlər. Çünki hər dəfə inyeksiya eləmək bunlar üçün bir narahatlıq, diskomfort bir hiss yaradır. Belə olduğu hallarda xəstələr bəzən günün hansı saatında daha yaxşı yeyirlərsə, deməli, həmin vaxtı insulini qəbul eləyirlər. Digər hallarda isə pəhrizdən istifadə eləyirlər, pəhriz qidaları qəbul eləyirlər ki, dərman maddəsini yenidən deməli, istifadə etməsinlər. Deməli, ən yaxşı, yəni xəstələr üçün daha sərf olan, orta təsir müddətinə malik olan və uzun təsir müddətinə malik olan preparatlardır. Uzun təsir müddətinə malik olan bəzən bir sutkadan artıq deməli, təsir göstərir. Bu ultratat IM və homolin deməli ultralen deməli formasıdır. Digərlərin isə orta təsir müddətinə malik olanlar monotartdır və homolin L daha çox deməli istifadə olunan dərman maddələrinə aiddir.
Bunların deməli təsiri dedik ki, tərkiblərində sink insulin vardır və qısa təsir müddətinə malik olan 8 saat təsir göstərir. Digərləri isə deməli daha uzun müddətə təsirə malikdir və bu insulin preparatları bəzən hazır şpris deməli qələmlərdə də gələ bilər və yaxud da deməli müəyyən bir flakonun içərisində hazır şəkildə deməli istehsal oluna bilər. Daha çox sintetik insulin deməli sintetik insulin istifadə olunur. Bu da ki, qanda həm qlukozdan tənzimləyir və digər deməli proseslərin tənzimində istifadə olunur. İnsulin daha çox tip 1 diabetdə istifadə olunur. Tip 2 diabetdə isə oral şəklində istifadə olunan dərman maddələri vardır. Bunlar da sulfonilsidik cövhərinin preparatlarına bölünür. Sonra tiazolidin diyonlara, biguanit törəmələrinə, alfa-glikozidazan inhibitorlarına və bitki mənşəli deməli digər maddələr də burada istifadə olunur. Sulfonilsidik cövhərinin deməli preparatları birinci və ikinci nəsil deməli preparatları vardır. Birinci nəsildə karbutamid, butamid bu dərman maddələri istifadə olunur. İkinci nəsildə isə glibenklamid, glipizid və digər deməli dərman maddələri istifadə olunur. Yəni bu dərman maddələrinin rolu nədir? Bunlar sadəcə insulin köməyi ilə deməli bu insulin hüceyrənin səthində olunan insulinə bənzər reseptorlarla birləşir və kalsium kanalının açılması hesabına, kalium kanalının blokada olunması hesabına glukozanı hüceyrənin daxilinə keçirir və hüceyrənin daxilində glukozanın parçalanmasına, digər deməli proseslərdə maddələr mübadiləsinin tənzimində deməli iştirakını həyata keçirir. Deməli, sulfonilsidik cövhərindən butamid, xlorpropamid, glibenklamid daha çox istifadə olunur və bu dərman maddələrinin demək olar ki, zərərli təsirlərdə, yan təsirlər də çoxdur. Butamid ən çox qalxana bənzər vəz tərəfindən yodun udulmasını çətinləşdirir. Yəni, tez-tez bu şəkərli diabet olan xəstələr dərmanlarını dəyişmək məcburiyyətində də qalır. Bu da onların həmin dərmanların yan təsirlərinin olması ilə demək izah olunur. Bəzi dərman maddələri isə daha çox gözlərin zəifləməsinə, kardiovaskulyar sistemə təsir göstərir və yaxud da hepatotoksik deməli təsir göstərir. Bu dərmanlar içərisində glibenklamid daha çox deməli glibenklamid butamiddən daha deməli üstündür. Yəni öz aktivliyinə görə ondan daha çox istifadə olunur. Və əlavə təsirləri odur ki, çox qəbul elədikdə, məsələn, əgər xəstə qanda şəkəri miqdarını normal deməli yoxlamırsa, müntəzəm yoxlamırsa, bu zaman şəkər daha çox yenər qanda və komanın yaranmasına səbəb ola bilər. Dispepsiya, agranulosiz kimi deməli təsirlərin gəlib yaranmasına səbəb ola bilər. Daha çox da kardiotoksik deməli təsir göstərir. Yəni ürək əzələsinə kardiotoksik deməli təsir göstərə bilər. Və bunlardan demək biguanit törəmələri vardır. Biguanit törəmələri bunun insulinin ifraz olunması ilə heç bir əlaqəsi yoxdur. Yəni bu sadəcə burada insulin ifraz olunmasına baxmayaraq hüceyrələrin insulin dirənci yarandığı üçün insulin hüceyrənin daxilinə qlukozanı keçirə bilmir. Yəni burada məqsəd insulinin ona həssas olan reseptorlarla birləşməsi və qlukozanı hüceyrənin daxilinə keçirməsindən deməli ibarətdir. Və bu biguanit törəmələrini qəbul edəndə qlukoza periferik toxumalara qədər yayılır. Yəni tam toxumalar, hüceyrələr qlukozanı tam sərf edə bilir, demək enerji səviyyəsinə qədər çatdıra bilir. Xəstələr tərəfindən ən çox istifadə olunan isə metformin preparatıdır. Yəni metformin preparatı ümumiyyətlə insulin dirənci olanlara və yaxud da deməli köhlükdən əziyyət çəkən insanlar da bunu qəbul eləyir. Bu daha çox hansı təsiri yaradır? Glukozanın bağırsaqlardan sorulmasının qarşısını alır. Yəni daxil olan qlukoza hüceyrənin tərkibinə keçə bilmir və bağırsaqlar tərəfindən xaric olunur. Buna görə də həmin xəstələr qəbul elədiyi dərman qidanın içərisində qlukozanın orqanizm tərəfindən deməli sorulması onlarda deməli getmir. Və bunlarda da hipoglikemiya deməli halı o qədər deməli müşahidə olunmur. Çünki daim qida maddəsini qida qəbul eləyir və onun tərkibində olan şəkərə nisbətən alsa da tam sorulma getmir. Belə xəstələrin bir problemi vardır ki, bunlarda B12 vitamini sorulması prosesi pozulur. B1 və B12 vitamini sorulması prosesi pozulur. Bu zaman xəstələr nə edir? Yəni metformin qəbul edən xəstələr uzun müddət ki bu dərmanı qəbul edirlər. Bunlar arada bir B12 vitamininin analizini verməli.
və yenidən bu dərmanı demək inyeksiya şəklində demək qəbul etməlidir. Digər preparatımız tiazolidin dionlardır. Burada da insulinə qarşı rezistentlik deməli aşağı salır. İnsulinə qarşı rezistentlik və qlukozanın yağ turşularının toxumalar tərəfindən demək sorulması prosesini həyata keçirir. Bitki mənşəli preparatlardan da istifadə olunur və bitki mənşəli preparatlar arfazetin, mirfazetin deməli hesab olunur. Yəni bu dərmanlar daha təbii dərmanlar hesab edilirlər. Biz deməli mövzunun əvvəlində qeyd elədik. Mədaltı vəzin hormon preparatları alfa, beta və qamma hüceyrələrinə bölünür. Burada glikoqon isə demək alfa hüceyrələrə aiddir və yəni Langerhans adacıqlarının alfa hüceyrələrində əmələ gələn hormondur. Bu hormonun məqsədi qanda olan glikozan ki artıq glikogenə çevrilibdir. Bəzi hallarda bu glikogen orqanizm tərəfindən əks əlaqə prinsipi ilə yenidən qlikozaya çevrilməsi prosesi getməlidir. Yəni əgər orqanizmdə hər hansı bir səbəbdən deməli xəstə qida qəbul eləmirsə və yaxud da hipoglikemiya yaranıbsa, yəni bunlardan istifadə eləyə bilər. Yəni bunların aid olan dərman maddəsindən istifadə eləyə bilər və burada glikogen neogenez prosesi yarana bilər. Glikogenin glikozaya parçalanması deməli prosesi yarana bilər. Nə vaxt istifadə olunur? Əgər hipoglikemik koma yaranıbsa, yəni qanda şəkərin miqdarı azalıbsa və xəstə bu zaman komaya düşübsə, deməli bunlardan istifadə eləyə bilər. Kardiogen şokda, ürək çatışmazlığında bundan istifadə eləyə bilər. Son olaraq qeyd etmək istəyirəm ki, əgər şəkərin miqdarı qanda deməli azdırsa, bu zaman hipoglikemik koma yarana bilər və xəstə baxmayaraq ki, şəkərli diabet xəstəsidir, bunlar insulin deməli qlikoza istifadə eləyə bilər. Yəni qlikozanın inyeksiya məhlulu, yəni yüksək dozda 40% məhlulu inyeksiya oluna bilər. Əgər hipoglikemik komadırsa, insulin preparatı istifadə olunur. Bu zaman insulin preparatı hiperglikemiyanın qarşısını alsın deyə deməli venaya ifraz oluna bilər. Son olaraq qeyd etmək istəyirəm, bəzən deməli yediyimiz qida maddələri tərkibi deməli dəyişildiyindən və onların da daha çox sintetik mənşəli və yaxud da təbii olmayan qidalar qəbul edildiyimizə görə şəkərli diabet xəstəsi ümumiyyətlə çox yayılmışdır və bunun qarşısını almağın bir yolda, yəni təbii yolda daha çox təbii qidalanmadır, bir də bitkilərdən istifadə olunmaqdır. Gün ərzində şəkərli diabet xəstələri bitkilərdən istifadə eləyə bilər. Yəni zəncəfil istifadə eləyə bilər və yaxud da demək darçın istifadə eləyə bilər ki, bu bizim ən deməli qiymətli ədviyyatlarımızdan hesab olunur və bunlardan istifadə eləməklə və yaxud da cırtaquş bitkisi deyilən belə bir bitki var, demək bundan istifadə eləyə bilərlər. Bu qanda şəkərin miqdarını deməli normallaşdırmağa səbəb olur. Və hər gün deməli bir stəkan bunlardan alınan məsələn zəncəfilin şirəsi və yaxud da aloe şirəsi gün ərzində bir stəkan miqdarında qəbul edildikdə qanda şəkərin miqdarının deməli kifayət qədər azalmasına gətirib çıxarır. Mövzumuz bu qədər. Sizə təqdim etdiyimiz deməli mədaltı vəzin hormon preparatları idi.